Ramiz Qusarçaylı. Sənin başdaşını gülləliyirlər. Qaçaq Maylın məzarı üstündə yazılan şeir. Bir vaxt ayağının tozundan öpüb, öynən kəslərin törəmələri sənin başdaşını gülləliyirlər. Sənin göz qaşını gülləliyirlər. Sənin görkəmini, sənin zəhmini, sənin üst başını gülləliyirlər. Bizim qaçaqların yiyəsi olmur. Bizim qoçaqların yiyəsi olmur. Bizim ocaqların yiyəsi olmur. Tarixi silinib, sovulub gedir. Söz söz, yazı yazı, ovulub gedir. Cansız daşları da gülləliyirlər. Məzarın başında nəğmələr ötən, məsum quşları da gülləliyirlər. Ayağından öpən yollar soruşur, bir vaxt namusunu qoruduqların, toyunu, yasını qoruduqların, hisini, pasını qoruduqların sənin məzarından nə istəyirlər? Sənin vüqarından nə istəyirlər? Yol qıran, yol qovan nallar soruşur, dağları oynadan qallar soruşur, əlindən tutduğun qollar soruşur, sorağın gələndə, səsin gələndə qaçıb arxasında gizlənərdilər. Bax həmin tirələr, kollar soruşur, niyə başdaşını gülləliyirlər? Sənin inadını gülləliyənlər, sənin qanadını gülləliyənlər, sənin baş daşından nə istəyirlər? Bu başsız daşların qırıntıları, bu daşsız başların kürüntüləri, bu ər savaşların ərintiləri, əsrin savaşını gülləliyirlər, yurdun yaddaşını gülləliyirlər. Nə çoxdur tanıyan, nə çoxdur sevən. Güvən, qüdrətinə, ruhuna güvən, kişi qeyrətindir qızın, qız nəvən sənin məzarına gül əliyirlər. Öpüb başdaşının yaralarını hər il göz yaşı ilə yelpikləyirlər. Niyə başdaşını gülləliyirlər? Niyə başdaşını gülləliyirlər?